Eqosentrik əxlaq nə deməkdir? Yəni, sırf əxlaqi dəyərlər fırlanır mənim ətrafımda. Nəticədə ictimai dəyərlərə söykənmiş, digərlərinə yönəlik olan əxlaqi anlayışlar qüvvədən düşür. Hansı əxlaqi anlayışları ictimai və digərlərinə yönəlmiş anlayışlar bilirik? Qayğı göstərməyi düzdür, fədakarlıq. Bütün bu anlayışlar, hansı ki, mühüm əxlaqi anlayışlardır, bu anlayışların heç biri fərdə yönəlməyib. Diqqət edirsiniz. Və bir çox bizim əxlaqi anlayışlar var ki, böylərə hörmətdən tutmuş qohumlar arasında rabitənin bərqərar olması, insanlara əl tutmaq, ehsan etmək, yetimlərə qayğı göstərmək, himayəsiz şəxslərə yardım etmək, bütün bunlar hamısı bu anlayışlar. Heç biri fərdi anlayış deyil. Heç biri eqosentrik deyil. Heç birində maddi həz yoxdur. Diqqət edirsiniz. Bir insan əgər kiməsə yardım edirsə, bundan maddi həz almır. Əslində, maddi nəsə verir. Özünə maddi qayıdışı yoxdur. Əgər kiməsə bir insan, məsələn, anadan götürək, ana öz övladına nə qədər fədakarlıq göstərərək onu boya başa çatdırır, öz yuxusundan kəsir, maddi burada resurslarını xərcləyir. Bütün bu yanaşmada valideynə maddi heç bir qayıdış yoxdur. Burada ancaq və ancaq ana nəsə verir, ana nəsə xərcləyir. Hətta o xərclədiyinin maddi bir qayıdışı olacaq, yoxsa olmayacaq, ana qətiyyən bunu düşünməz. Deməli, əslində cəmiyyətə yeridilməkdə olan bu həzçilik və ancaq öz mənafiyyəmi düşünün, bu yanaşma bütün əxlaqi dəyərlərlə demək olar ki, ziddiyyət təşkil edir. Sizlər mənə elə bir əxlaqi dəyər göstərə bilməzsiniz ki, orada yalnız insanın maddi ləzzəti, həzzi nəzərdə tutsun. Bir dənə mənə elə bir əxlaqi anlayış göstərin. Mən və ləzzət, həzz, bax bu anlayışlar əxlaqi anlayışlar deyil. Və əxlaq sistemi heç bir zaman bu anlayışlar üzərində dövr eləmir. İki yolun var. Ya bu tərəfi qəbul edirsən, ya da əxlaq sisteminin məqbuliyyətini qəbul edirsən. Əxlaq sistemini sən qəbul eləmirsənsə, bu sistemi qəbul eləyə bilməzsən. Və əxlaqi dəyərlər sistemində, bu platformada bir neçə mühüm olan yanaşma var. Onlardan biri rasionallıqdır əxlaqi dəyərlər sistemində. Digər isə vicdan və mənəviyyatdır. Vicdan və mənəviyyat və rasional bir sistemlər heç biri eqosentrik deyil, heç biri mənin üzərində köklənməyib. Bu, mühüm bir məsələdir. Və əgər hər bir şey vicdan və mənim düşüncəm, həqiqətən mən fikirləşirəm, ya, pis yaxşını bizlər necə dərk eləyirik? O dərk formasında bizlər yanaşanda baxıb görürük ki, bunların bu izah elədikləri kimi əxlaq sistemi tamam başqa formatdadır. Bunların düşündükləri, bunların təqdim elədikləri kimi deyil. Və əksər əxlaqi dəyərlərdə ləzzət mənəvi ləzzətdir. Əxlaqi dəyərlər sistemi maddi ləzzətlərlə uyğunluq təşkil eləmir. Bütün onların hamısında əldə olunan ləzzət mənəvi ləzzətdir.